Dövlət İmtihan Mərkəzi şagirdlərə müraciət ünvanlayıb. Müraciətdə aprelin 15-i və 16-sı keçiriləcək buraxılış imtihanları ilə bağlı məlumat verilib. Aprel ayının 15-də Gəncə şəhərinin Kəpəz, Ağdam, Hacıqabul, İsmaillı, Qax, Qazax, Siyazən, Tərtər, Xızır rayonlarında eyni zamanda Lənkəran və Şirvan şəhərlərində, aprel ayının 16-sında isə Bakı şəhərinin Binəqədi, Nizami, Səbail, Suraxanı rayonlarında, Gəncə şəhərinin Nizami rayonunda, Ağcabədi, Axstafa, Astara, Oğuz, Şamaxı və Saatlı rayonlarında. Həmçinin Sumqayıt şəhərində Dövlət İmtihan Mərkəzi tərəfindən tam orta təhsil səviyyəsi üzrə buraxılış imtahanları keçiriləcəkdir. Şagirdlər Dövlət İmtahan Mərkəzinin saytına daxil olub, imtahanda iştirak etmək üçün buraxılış vərəqəsini çap eləyə bilərlər. Təhsil müəssisələrində isə bütün şagirdlərin imtahana buraxılış vərəqələrini çap etmək mümkündür. Şagirdlər iş nömrəsini təhsil aldıqları məktəbdən əldə edəcəklər. Buraxılış vərəqəsində imtahanın yeri, yəni hansı rayon ərazisində və hansı məktəbdə keçiriləcəyi, eləcə də imtahana və məktəbə daxil olma saatları qeyd olunur. Həmçinin buraxılış vərəqəsi ilə bir yerdə imtahan iştirakçısının sağlamlığı haqqında bəyanaməni də çap edirlər şagirdlər. Bəyanamə ərizə vərəqdə çap olunmalıdır və imtahan günü şagird tərəfindən imzalanmaqla imtahan nəzarətçisinə təqdim edilməlidir. İmtahan zamanı şəxsiyyəti təsdiq edən sənədin əsli, imtahan iştirakçısının sağlamlığı haqqında bəyanamə və imtahana buraxılış vərəqəsi. Bax, bu üç sənəd mütləq şagirdin üzərində olmalıdır ki, həmin o sənədlərlə onlar imtahan binasına daxil olurlar. Sənədi çap etmək üçün kompüterdə Adobe Reader proqramı olmalı və browserin pop-up blocked sahəsindən qeyd işarəsi götürülməlidir. Şəxsiyyəti təsdiq edən sənədində şəkli olmayan şagirdlər buraxılış imtahanı üçün təhsil müəssisəsinin verməli olduğu arayışı Dövlət İmtahan Mərkəzinin saytından yükləyə bilərlər. Çinara Vaqif, Telesəhər.